Küçük ve Orta Biznesin İnkişafı Agentliyinin təşkilatçılığı ile Xaçmazda sahibkarlarla görüş keçirilib. Xaçmaz KOB evinde təşkil olunan görüşdə Xaçmaz, Şabran, Quba, Qusar ve Siyezərdən sahibkarlar, İqtisadiyyat Nazirliyinin rəsmiləri, milletvekilleri, idarə təşkilat rəhbərləri iştirak edib. Görüşdə regionda meyvə-tərəvəz istehsalı ile məşğul olan sahibkarların problemleri dinlənilib. Meyvə-tərəvəz məhsullarının emalı üçün müəssisələrin yaradılması, ixracla bağlı çətinliklər, yerli məhsulların satışının təşviqi, logistika və daşınma ilə bağlı problemlər, qablaşdırma və kadr məsələləri, sahibkarların maliyyə resurslarına çıxışı, kommunal xidmətlərə qoşulma, sahibkarların qarşılaşdıqları problemlərin aradan qaldırılması yolları ətrafında müzakirələr aparılıb. Sahibkarların təklifləri dinlənilib və sualları cavablandırılıb. Bakıda müəyyən görüşlər keçəcəyik, müəyyən təşkilatlarına, müəyyən mərkəzi icra hakimiyyəti orqanlarına bu məsələlərin həllərinə çalışacağıq. Əlbəttə, insanları mən fikir verim, rahatlayan əsas bir neçə məsələ var. Birinci məsələ onların, sahibkarların maliyyə əl çatması təmin etməkdir. Yəni, kreditlə əlaqədar, bank faizlərinin yüksək olması ilə əlaqədar kredit ala bilmirlər. Bu məsələdir. İkincisi, torpaqla əlaqədar məsələlər qaldırdılar ki, torpaq sahələri var ki, ondan istifadə edə bilmirlər. Vergi sistemi ilə əlaqədar, gömrük ilə əlaqədar məsələlər var.